Bugün canlı yayın vasitəsilə erməni xalqına müraciət edən Nikol Paşinyan bütün cəhbə boyu xeyri-sadə etkilərinin olduğunu açıqlayıb. Ermənistanın başnaziri onu da əlavə edib ki, bunu panika üçün yox, həqiqəti demək xatirinə açıqlayıb. Eyni zamanda bütün cəhbə boyu geri çəkildiklərini deyən Paşinyan, bunun yalnız taktiki məqsədlə etdiklərini deyib. Əslində isə bir neçə gün əvvəl Moskvada imzalanan humanitar atəşkəs rejiminə əməl etməyən erməni ordusu son bir neçə gün ərzində Azərbaycan ordusu tərəfindən sarsıdıcı zərbələr alıb. Rəsmi olaraq daha 8 kəndin azad edilmə xəbəri rəsmən elan edilib. Belə görünür ki, Paşinyan hələ çox yalan danışmalı olacaq.